yerdə yaşayıram. Cazona gəlmişəm, hər haftada eşəğimi kəsdirirlər, mən gedirəm, oşdururum. Bir dənə lampıçka yandırıram, dövlət tərəfində də heç yerdə işləmirəm, heç nədə olmuram. Koronavirus pandemiyası ilə əlaqədar ölkəmizin bir çox şəhərində virusun yayılmasının qarşısının alınması üçün karantin rejimi tətbiq olunur. Bununla əlaqədar bir çox vətəndaşlar evdən çölə çıxa bilmir. Kanalımıza müraciət edən Lənkəran rayon Viyənkənd sakini Arzu Seyfullazadə bildirir ki, pandemiya dönəmində onun evinin işıqlarını kəsirlər. Əlavə edir ki, işıqları qoşmaları üçün dəfələrlə müraciət etsə də, evini işıqlandırmaq üçün tək lampa enerjisindən istifadə etməsinə baxmayaraq, borcu olduğundan hər dəfə yenidən işıqlarını kəsirlər. Mənim şikayətim budur ki, hər həftədə gəlirlər, mənim işığımı kəsirlər, gedirlər. Nəyə görə? Mən dövlət tərəfində heç nə olmuram. Olmuram. Mən heç yerdə də işləmirəm. Nəyə? Bir dənə lampıçkaya görə hər həftədə adamın işığı kəsərlər. Gecədə az qalmışdı, tukmanı vursun. Hər dəqiqə oşdurur, gəlirlər, kəsdirirlər, mən oşdururum. Niyə, nəyə görə? Bir dənə lampıçkaya görə o. Heç də dövlət tərəfində olmur. Orada gətirir. Benim işıq bulur. Qaz da yandırmıram. Suyuqda yatmışam. Bir dənə lampıçka. Yandırıram. Nəyə görə? Bir ay gəlirlər, ışığı yandırırlar gecə gündüz, gəlsinlər, ışıq pulu alsınlar da onda. Mən orada gətirəm. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, məsələnin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. Karantinada kimin ışıqları kəsdiriblər, mənim kimi kəsiblər. Xahiş edirəm ki, buna sarancan eləyirik.